Cari ildə hökm sürən qeyri-sabit hava şəraiti meyvəçiliyin bir çox sahələrində olduğu kimi məhz üzümçülük sahəsinə də təsirsiz ötüşməyib. Belə ki, yağıntılı hava şəraiti üzümçülükdə bəzi xəstəliklərin yaranmasına və nəticədə məhsuldarlığın 15-20% aşağı düşməsinə səbəb olub. Buna baxmayaraq, Qax Aqroparkındakı üzüm plantasiyasında məhsul kifayət qədər var. Burada çalışan mütəxəssislər də, üzümçülər də görülən agrotexniki tədbirlərin hesabına vəziyyətdən çıxa bildiklərini, ciddi itki ilə üzləşmədiklərini deyirlər. Bu bağlardan hər gün bazarlara xeyli üzüm gedir. Yığım sifarişçinin istəyinə uyğun olaraq həyata keçirilir. Ortalama hər hektardan 14-15 ton məhsul istehsal edirik. Üzüm yığımı oktyabrın sonlarına qədər davam edəcək. Bugünkü günü iki yoldaş 100 kaset bitirmişik. Atxotdan əlavə, yaxşısını məsəl üçün. Dünən də, bugün də məhsulumuz boldu, yaxşıdır məsəl üçün. Tonaj verə bilirik. Sultani, Crimson, Michel. 138 hektarlıq bağda ümumilikdə 9 növ üzüm əkilib. Yığım hər bir növün yetişmə vaxtına uyğun aparılır. Müxtəlif rəngli üzüm gilələrini də qarışdırmaq olmaz. Yığılan üzümlər yerli bazarlarla yanaşı xarici ölkələrə də ixrac edilir. Yerli və xarici bazarlarda ən çox tələbat görən üzüm növləri məhz tumlu Red Globe və tumsuz Crimson növləridir ki, məhz bu növlərə aqroparkın ərazisində daha çox yer verilib. Həm görüntüsü, həm də dadı ilə alıcıların diqqətini cəlb edən bu üzüm növlərinin hər birinin salxımının kiloqramı məhz yarım kiloqram və bir kiloqram arasındadır. Amma havaların yağışlı keçməsi bu mövsüm üzümün qiymətinə istər-istəməz təsir edib. Ötən illə müqayisədə ucuzdur. Bu, həm də üzümə tələbatın az olması ilə izah edilir. Üzümçülər isə qarşıdakı 15-20 gündə qiymətin nisbətən qalxacağına ümid edirlər. Nigar Davudova, Rəşidə Zülfüqarova, Vüqar Mirzəyev, Xəbərlər.